Salam hürmetli izleyiciler, her vaxtınız xeyir olsun. Mart ayının ikisində saat 11-dir, Nəsirvəz kəndində hələ ara bir qar yağması davam edir. Qarın qalınlığını belə təxmin eləmirdim Nəsirvəz kəndində. Təxminim bu idi ki, 15 santim olar, ancaq azdır. İndi yağdıqca da əriyir. Ağaçlar qarı saxlayıb. Ancaq məktəbin idarənin həyətində daşların üstündə bir dəfə təmizlənib, indi də yağdıqca sulanır. Gecə soyuq olsa yollar buz bağlayacaq. Son qardan sonra yollar da palçıq olmuşdu. Kanalları qar örtüb, onları da seçə bilmirdi. Gələndə biraz çətinlik çəkdi. Yolu bəlli eləmişik, gedəndə asan olacaq. Ancaq bu qardan sonra da yolların palçıq olması qaçınılmazdır. Hərdən havalar günəşli olanda palçıq olsa da təpiyir, gediş-gəliş rahatlaşır. Ancaq Nəsirvəz kəndində yolların quruması qaldı aprel ayının sonlarına. Hələ bu vaxtlarda yağış yağır. Yenə palçıq olur, ancaq həmin anda günəşin hərarəti yüksək olur, bir günə quruyur. Bugün ot çərşənbəsi günüdür. Bugün münasibəti ilə bütün izləyicilərimizi hər kəsi təbrik edirik. Görünən butulkaların altında qızılgül şibləri var. Taxılıb torpağa mikroklimat yaranıb, yazda kök atacaq, elə artırırlar. Binaların arxasında keçən dəfəki qardan hələ çox yığışıb qalıb. Sağ olun, hörmətli izləyicilər. 15 dəqiqə vaxtımız vardı. Onun bir neçə dəqiqəsini dəyərləndirib sizlər üçün video görüntülər aldıq. Növbəti videolarda yenə görüşərik. Ancaq bizim Yetibar müəllim var. O da son zamanlarda videolarımıza çox düşür. Üzübəri gəlsəydi, onun da salam göndərəcəyi dosta tanışı var. Yetibar müəllim, sən atlı olmuşsan, biz piyada. Bir dur, aqsaqqal sözünə bizim də ehtiyacımız var. Buyur, fatda müəllim. Dur.
Bugün karlı havadır, bir küsək kar yağıb, qəşəng havadır. Hələ Marsdır, Mars ayı buraların qışıdır. Marsda yağır gibi nesnələ yağır. Gələndə yolda maşın zivildir. Bu küsək kar altında don. Şimdi birazdan çəpirəcəm maşını. Bugün o çərşənbəsidir, bəlkə qohum əqrabı ya, tanışa bilişə. Bütün qohum əqrabı izləyicilər hamısın. İkinci çərşənbə, o çərşənbəsi nasibəsində təbrik edirik, neçə belə illərə çıxsınlar. Sağ salamat canla, başla. Hamısına salam göndərir. Sağ ol, Etibar müəllim. Buna zigzag yolda gəlməkdir. Sən eləmsən belə. Yolu... Maşında 5 var. Yəqin ki, xam da vaz sürməyib, buna görə yolu zigzag gəlib, onu deyirəm. Yalandır da, o bilməsi lazım. Sağ ol, Etibar müəllim.